Aprelin 25-dən Azərbaycan televiziyasında yeni layihə. Kompüter qarşısında yarışmağa hazırsınız? Məktəblilər üçün teleoyun. Mən yazdım, birinci mən yazdım. Stop! Doğru cavab vermədi. Nihat, axı bu oyundur, niyə belə? Düzdür. Aferin Zəhra, bəli, düzdür. Gülümsə Zəhra, hər şey yaxşıdır. Mənə görə biz bugün çox gözəl bir vaxt keçirdik. Hər həftənin şənbə və bazar günü saat 11-də.